Hindistanın Gondal şəhərində diri diri basdırılan Kapil Marakana qəbirdən çıxa bilib. Big Azam verdiyi xəbərə görə bu barədə Times of India yazır. Belə ki, Marakanın keçmiş müdürü öz itkilərində onu günahlandırdığı üçün yoldaşları ilə birlikdə X işçini qaçırdaraq döyüb Daha sonra isə əl ayağını bağlayaraq torpağa basdırıb polisin bildirdiyinə əsasən marakana uzun zəhflərdən sonra ayaqlarını azad edib, sonra isə torpağın altından tamamilə çıxa bilib. O yaxındakı həbsxanağa qaçaraq baş verənləri polisə danışıb. Cinayətkar saxlanılıb.